Kim sevdi Hüseyni o zaman bəxtəvər oldu. Kim sevdi Hüseyni o zaman bəxtəvər oldu. Zəhra nəzərində ucalıb mötəbər oldu. Dərk eyləyi bol məktəbi şahi şühədani. Aşıqlar içində seçilib bahünər oldu. Baş əymədi zillətlərə əshab-ı Hüseyn tək, hər kəlməsi küffara qılıncdan kəsər oldu. Övlad-ı Əli adını zikr eyləməyənlər, bilsinlər ibadətləri cümlə hədər oldu. Vəqt oldu Hüseyn kərb-i bəlaya səfər etsin, can mülkü nəziz tutdu, çoxu dərbədər oldu. Yüzlərlə adam beyyət edib gəldi minaya, səd heyf ola sadiq elə 70 nəfər oldu. 72 baş nizələr üstündə ucaldı, Quran oxuyan nizədə tək bircə sər oldu. Bir Kərb-i Bəla adlı kitab yazdı Hüseynim, ta ruz-i qiyamət oxunan bir əsər oldu. Seyyid, əcələ eylə yetiş şərbəti eşqə. Seyyid, əcələ eylə yetiş şərbəti eşqə. Bir də görürsən ömrü yetib can xətər oldu. Bir də görürsən ömrü yetib can xətər oldu.